Azərbaycanın peşəkar təhsili almış ilk qadın rəssamı Səttar Bəhlulzadənin ömürlük sevgisi Maral Rəhmanzadə. 1916-cı il iyulun 23-ü Bakının Mərdəkan kəndində Zərgər Yusifin ailəsində dünyaya gəlir. Rəssamlığa uşaqlıqdan həvəsi yaranır. Qız məktəbində təhsil alarkən xalq nağılları mövzusunda ilk rəsmlərini çəkir. Atası qızının istedadını görüb, onu Azərbaycan Dövlət Rəssamlıq Texnikumuna gətirir. Maral Əzim Əzimzadədən dərs alır. Qardaşı Tofiq də rəssamlıq təhsili alır, lakin 15 yaşında qəflətən dünyasını dəyişir. Maral texnikumu bitirdikdən sonra Səttar Bəhlulzadə ilə birlikdə Moskvaya gedir, təhsilini Surikov adına Moskva Dövlət Rəssamlıq İnstitutunda davam etdirir. Tələbəlik illərində Səttar Bəhlulzadə Maral xanıma aşiq olur, amma Maral xanım başqasını sevdiyi üçün ürəyini ona açmır. Bir də heç vaxt başqa qadını sevməyən Səttar Bəhlulzadə ömür boyu ailə qurmur, sevgisinə sadiq qalır. Maral Rəhmanzadə Moskvada ailə qurur, həyat yoldaşı 2-ci Dünya müharibəsinə yollanır və geri qayıtmır. 1941-ci ildə Maralın atasını xalq düşməni kimi həbs edib Daşkəndə sürgün edirlər. O, 6 aydan sonra orada vəfat edir. Maral ailəsinə kömək etmək üçün Bakıya qayıdıb burada işləməyə başlayır. Silsilə əsərlər yaratmaqla bərabər kitab qrafikası sahəsində fəaliyyət göstərir. Nizaminin, Füzulinin, Mirzə Fətəli Axundovun, Məmməd Səid Ordubadinin əsərlərinə illüstrasiyalar çəkir. Eyni zamanda ədiblərin portretlərini də yaradır. Neft daşlarına gedib neftçilərin iş prosesini təsvir edən ilk rəssam da Maral Rəhmanzadə olur. Onun Neft daşları silsiləsi Londonda Kral Rəssamlıq Akademiyasında nümayiş etdirilir. İşləri arasında Azərbaycan mənzərələri, Azərbaycan qadınları xüsusi yer tutur. Azərbaycan neft ölkəsidir, bizim Xəzərdə və avtoportret tabloları ən məşhur əsərlərdir. Təbiət vurğunu olan rəssam Azərbaycanın gözəlliklərini fırçanın və rənglərin sehri ilə kətana köçürür. Yalnız təbii gözəlliklərini yox, həm də doğma yurdunun mənəvi zənginliyini, qadınlarının zərifliyini əsərlərində əks etdirir. Geniş diapazonlu yaradıcılığa sahib Maral Rəhmanzadə xalq rəssamı fəxri adına, qırmızı əmək bayrağı, şərəf nişanı, şöhrət ordenlərinə layiq görülür. Əsərləri dünyanın müxtəlif ölkələrində nümayiş etdirilir, muzeylərdə və şəxsi kolleksiyalarda saxlanılır, Rusiyada, Şri-Lankada, Kubada, İranda fərdi sərgiləri keçirilir. Ömrünün sonuna qədər tənha yaşayan Maral Rəhmanzadə 2008-ci il martın 16-sı gözlərini əbədi yumur, Mərdəkan qəbristanlığında torpağa tapşırılır.